Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. 2023-cü ildə Dövlət İmtihan Mərkəzi tərəfindən keçirilməsi nəzərdə tutulan ali təhsil müəssisələrinin bakalavr səviyyəsinə qəbul imtihanlarının vaxtı açıqlanıb. Biqaz xəbər verir ki, ali təhsil müəssisələrinə 3-cü ixtisas qrupu üzrə qəbul imtihanının birinci cəhdi mayın 20-sində, 2-ci ixtisas qrupu üzrə mayın 21-də, 4-cü ixtisas qrupu üzrə iyunun 3-də, 1-ci ixtisas qrupu üzrə iyunun 4-də keçiriləcək. İmtihanların 2-ci cəhdi 3-cü ixtisas qrupu üzrə 8 iyul, 2-ci ixtisas qrupu üzrə 9 iyul, 1-ci ixtisas qrupu üzrə 22 iyul, 4-cü ixtisas qrupu üzrə isə 23 iyulda keçiriləcək. Həmçinin ali təhsil müəssisələrinə qəbul imtihanının 2-ci mərhələsinə uyğun sınaq imtihanı 1, 2, 3 və 4-cü qrup fevralın 12-sində, magistraturaya qəbul imtihanına uyğun sınaq imtihanı isə yanvarın 29-unda keçiriləcək.